Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil Xırdalan şəhərində yerləşir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Qazlı kupçalı bir binadadır. Çox gözəl bir təmir olunubdur. 3 otaqlıdır. Ümumi sahəsi 103 kvadratdır. Santar boşaldı. Burada böyle bir yatak otağı var. Burada böyle bir mətbəxi var. Bu mətbəxdən balkona çıxış da var. Burada bir başka yatak otağı var. Güzel təmir olunubdur. Xırdalan şəhərində Ağ Park yaşayış kompleksinə yaxın bir ərazidə yerləşir. Qazlı, kupçalı bir binadadır. Bina tam yaşayışlı bir binadır. Burada ise böyle bir geniş qonaq otağı var. Altı mərtəbəli binanın 6-cı mərtəbəsi, ümumi sahəsi 103 kvadratdır, qazlı, kupçalı bir binadadır, gözəl də bir təmir olunubdur. Görürsünüz, çox gözəl bir təmir olunub. Mülkünüzün satılmasında da yardımcı ola bilərik. Bugünə bu qədər, sağ olun.